Azərbaycanın Gürcüstanla dövlət sərhədində yerləşən Sınıq Körpü gömrük postunda birgə gömrük nəzarətinin həyata keçirilməsi planlaşdırılır. Nəticədə əlavə yoxlamalar aradan qaldırılacaq, nəqliyyat vasitələrinin yubanmadan keçidi təmin ediləcək, transit potensialı artacaq. Buna sərhəddə birgə keçid məntəqəsinin inşası ilə nail olunacaq. Kütləvi informasiya vasitələrinin nümayəndələrinin Sınıq Körpü gömrük postuna təşkil edilən media turu çərçivəsində hazırki yeniliklərdən də danışılıb. Kütləvi informasiya vasitələrinin nümayəndələri öncə idxal nəzarətində həyata keçirilən prosesləri izləyiblər. Burada ölkə ərazisinə daxil olan nəqliyyat vasitələrinin sərhəd keçmə vaxtının ölçülməsi layihəsinin tətbiqi ilə gömrük ərazisinə daxil olması və ərazini tərk etməsi hər hansı insan amili olmadan avtomatlaşdırılmış qaydada tənzimlənir. 10-15 dəqiqə davam edən proses zamanı avtomobilin çəkisi müəyyən edildikdən sonra avtomobilə gömrük baxışı keçirilir və bir pəncərə sistemi vasitəsilə sənədləşmə prosesi başa çatdırılır. Fiziki baxış keçirildikdən sonra mexaniki, elektron kilidlə təmin edilən nəqliyyat vasitəsi daha sonra təyinat gömrük orqanına yola salınır. Keçən ilə nisbətən bir il çox yaxşıdır, hər şey yaxşıdır. Hə. İstirahətə gedənlərlə əlaqədar elə bir profkalar olur, bir il yaxşıdır. Biz gəldiyimiz ilə sərbəst, rahat sərhəddə daxil oluruq və çıxırıq. Amma əvvəl belə deyildi, indi qəşəngdir, gözəldir də. Yəni narazılıq yoxdur. Bir pəncərədə nəqliyyat vasitəsi qeydiyyatı tam başa çatandan sonra gömrük ərazisindən buraxılan vaxtı sahibkara artıq SMS gedir ki, sənin malın filan gömrük məntəqəsindən artıq çıxıbdır. İkinci mərhələdə təyinat məntəqəsində onun malın çatması təsdiq olunan anda yenə də sahibkara SMS gedir ki, sənin malın artıq çatıbdır, rəsmiləşməyə gedə bilərsən. Sınıq Körpü gömrük postunda hər iki istiqamətdə sərnişin axınının normadan artıq olması, qanunvericilikdə nəzərdə tutulandan çox ərzaq məhsullarının, spirtli içkilərin və siqaretlərin gömrük sərhədindən keçirilməsinə cəhdlərin edilməsi bəzi hallarda sıxlığın müşahidə olunmasına səbəb olur. Sınıq Körpü sərhəd keçid məntəqəsinin infrastrukturunun genişlənməsi və yükün azaldılması istiqamətində işlərə nümunə olaraq biz həmçinin Gürcüstan tərəfi ilə yeni birgə sərhəd keçid məntəqəsinin inşası planlaşdırılır, layihələşdirilir və məlumat kadrasına qeyd etmək istəyərdim ki, hal-hazırda həmin layihə ilə bağlı ərazinin razılaşdırılması, aidiyyatı qurumlarının icazələrinin alınması istiqamətində Nazirlər Kabinetinə Dövlət Gömrük Komitəsi tərəfindən müraciət ünvanlanmış və həmin məktub əsasında aidiyyatı qurumların müsbət rəyi toplanmışdır və hal-hazırda tərəfimizdən Gürcüstan tərəfi ilə birgə yeni sərhəd keçid məntəqəsinin inşası istiqamətində işlərin davam etdirilməsi üzrə planlar, fəaliyyət planı qurulur. Hazırda Sınıq Körpü gömrük postunun buraxılış potensialının artırılması ilə bağlı yenidən qurma işləri də aparılır. Fidan Muradlı, Ceyhun Elbrusoğlu, Qazax.